artıq məni danışdırma. Məni danışdırsan, sonra məni də ora salacaqlar. Demək siz etiraf edirsiniz ki, bu ölkədə danışan aparılır. Danışan dərinə getmədən. Danışan nə? Dərinə getmədən. Danışan yanı keçirlər. Salam hörmətli izləyicilər, mən hal-hazırda Qaraçuxurdayam və gördüyünüz bu mədəniyyət Qurban Abbasov adına mədəniyyət sarayında hal-hazırda deməli Milli Məclisin deputatı necəsə Qaraçuxur Yeni Günəşlidən hansısa saxta yollarla seçilmiş Fərəc Quliyevin görüşüdür seçicilərlə. Halbuki oradakı seçicilər heç biri bu əhalidən, ərazidən deyil. Haradansa yığıb gətiriblər. Biz bir insanın hüququnu müdafiə edəməliyik. Biz beynəlxalq təşkilatlarda 1-400 min doğru insanımızın da hüququnu müdafiə edəməliyik. Əslində olan zor mədəniyyətdə işlədilən Hər biri, suyu çəkilədək, qanaza sal çəkilədək, işıqlar çəkilədək, hər bir məhzumda, hər bir müraciətində cavab verdim. Aktiv olduğuna görə, mən deputatımla fəxr edirəm. Cənab prezidentim deyil, mən hər bir Azərbaycanın deputatı. Deməli, deputatımız da hər birimizin deputatımız olmalıdır. Onu başarmalıyım. Evlərdə oturub, kiməsə satmalı, satmalı deyil. Əgər xanımlardan soruşaq. Salam xanım. Necəsiz? Siz kimi görüşünə gəlmişdiniz? Nə deyirlər? Yox, biz xanımlardan istəyirdik öyrənək ki, bunlar kimi görüşünə gəlmişdi. Bizim gözəl bibimizdən. Bibi, kimin... Ay, niyə qaçsınız? Kimin görüşünə gəlmişdiniz? Yox, sağ olun. Xanım, siz kimi görüşünə gəlmişdiniz? Bunlar hamısı öyrədilmiş adamlardır. Bibi, siz kimi görüşünə gəlmişdik? Az idi var. Bilmədik, nə bilim, nə idi? Bibi, nə yaxş gəlmişdiniz? Əşi, nə bilim, cəmat gəl, mənə gəlmiş. Hardan gəlirdiniz bəs? Bulvardan. Bulvardan? Çox maraqlıdır. Bibi, hardan gəlirsiniz? Biz içərdən. Neyin idi içərdə? Oraya deputatlığa görə getmişdim. Kim idi deputatınız? Rəcəb Quliyev. Rəcəb. Bibi, necəsiz? Çox sağ ol. Hardan gəlirsiniz? Hədəm, salın biz görək. Seçkimiz sizə bizə lazım olanı seçməyə, razılıq verməyə. Bibi, salam, necəsiz? Siz hara gəlmişdiniz? Gəl, gəl, gəl. Bibi, salam. Hara gəlmişdiniz? Biz gəlmişdik səsimizin çoxluğuna səs verməyə ona görə. Bu gün səs vermə deyil də? Biz səs verməyə yox, yəni parlamentinə görə də, yəni səs çoxluğuna görə çox olsun. Belə gəlmişdik də, bilmirək. Salam, salam. Yaxşı, yaxşı. Gəl burada, elə bibilərdən nəsə. Necəsiz, xanım? Yaxşı. Biz Amir ayıq. Bu sırahara yaxındır və Qaraçuxurdan deputatlıq seçilir. Mən belə qulaq açmağa gəlmişəm. Qaraçuxur sakinindən sonra. Yox, Qaraçuxur sakinindən. Mənim ixtiyarım yoxdur qulaq açmağa. Maraqlanıram dövlət üçün, millət üçün nə günə ağlayacaqlar, millətə nə vəz verirlər, nə eləyəcəklər. Bildiyim, yəni bu deputatın sizin rayonuna heç bir təsir edici qüvvəsi yoxdur. Yox, yox, yox. Yox. Maraq üçün. Bax, qulaq açmağa. İctimaiyyətdə çıxmaq lazımdır, görmək lazımdır. Problem var, uşaq pulu verilmir. Pensiyalar azdır. Sokanın rəhbəri Rövnəq Abdullayın oğlunun 2 milyonluq saatini uğurluyub və bilinmir ki, o pullar haradandır. Bir dəfə də olsun, hansı deputat bu millətin dərdini Milli Məclisə səsləndirib?
Fakt olaraq, yəni bu eşitməmişik də. Yəni səsləndirən olmayıb. Niyə səsləndirməyib? Artıq məni danışdırma. Məni danışdırsa, sonra məni də ora salacaqlar. Deməli siz etiraf edirsiniz ki, bu ölkədə danışan danışan dərinə getmədə. Danışan nə? Dərinə getmədə. Danışan yanı kesilmədə. İndi görürsən mənim səsimi verəcəksən. Mən elə bir şeylər danışaram. Danışın. Verəcəksən. Danışın. Verməyəcəksən. Kesəcəksən. Danışın. Mən Bakılıyam. Mən Naxçıvanlı deyiləm. Yəni Bakılıyam. Siz deyirsiniz nəsə belə... Yəni ki, sözümü deyən insanım mən, deyə də bilirəm, deyişəm də, yəni ki, qorxmuram, bir can Allaha borcluyam, nədən qorxacaq? Uzun ömür, can sağlığı.